Xoş gördük. Bir dostum var, məndən çox yaşlıdır. Yarım əsrdən xeyli çox ötüb. Artıq 70-ə doğru gedir. Yaş fərqinin bu qədər çox olmasına baxmayaraq, dostluğumuz tutur. Amma prezident pərəstdir. Keçən gün mənə dedi ki, mənim prezidentimizə deyiləcək o qədər məhəbbət dolu sözlərim var ki, amma bu şov qərib əsəb xəstəliyindən əllərim əsir. Ona görə də yazıb fikrimi çatdıra bilmirəm. Nə ona, nə də cəmaata. Bəlkə mənə köməklik göstərəsin. Dedim, problem yoxdur. Sən danış, mən qeydə alaram. O danışıb ürəyini boşaltdı. Mən də onun dediklərini hərfi ilə yaddaşıma köçürdüm. İctimaiyyət üçündən maraqlı olacağını və qocanın arzusunu nəzərə alıb, dediklərinin bir hissəsini ixtisarla diqqətinizə çatdırıram. Çox hörmətli cənab prezident, mən sizin bütün daxili və xarici siyasətinizi canı könüldən dəstəkləyirəm. Canı könüldən arzu edirəm ki, ömrünüz uzun olsun və bütün ömrünüz boyu Allah bu prezident kreslosundan sizi ayırmasın. Amin deyən dillər lal olsun, lənət şeytana, var olsun. Bu xalqın böyük əksəriyyəti belə istəyir və ulu öndərin sözünün qüvvəti siz xalqımızın qeyrətinə çox yaxşı bələdsiniz və bilirsiniz ki, bu xalq heç kəsin vızına yetməyən, ağlı başında olan xalqdır və hər xırda şeydən ötürü sizin xətrinizə dəyəcək qanacaqsızlıq etməz. Ona görə də çox sağ olun, var olun ki, bu xalqın qanacağına və mərifətinə layiq çox adekvat və ədalətli siyasət yürüdürsünüz. Yəni, hamı bir nəfər üçün, bir nəfər özü üçün şüarının prinsiplərinə sadiqliyiniz və uğurlu fəaliyyətiniz şübhəsiz ki, ölkəmizi və xalqımızı xoşbəxt gələcəyə aparacaq. Buna inanmayanlar ancaq və ancaq sizin düşmənlərinizin vızına gedən xalq düşmənləri ola bilər ki, onlar da sizin çox haqlı olaraq ünsür adlandırdığınız ünsürlərdir. Çox da haqlı olaraq heç onları adım yerinə qoymursunuz və çox da əcəb edirsiniz. Çox sağ olun ki, ümummilli liderimiz Heydər Əlirzaoğlu Əliyevin müəyyənləşdirdiyi siyasətin layiqli davamçısı kimi bu xalqın anasını mütəmadi olaraq sevindirirsiniz. Xoş sözdən, rəftar və nəvazişdən məhrum olan bu binəvaları rəhmətlik atanızdan sonra başqa kim sevindirə bilərdi ki? Siz və yalnız siz. Allah canınıza qüvvət versin. Elə ona görə də hətta öz atasının şəklini yaddan çıxaranla evdə başlarının üstündə ümummilli liderin portretini asırlar. Bax, budur xalq sevgisi, xalq məhəbbəti. Bilin və agah olun ki, şübhəsiz ki, bilirsiniz, ətrafınızda olan məmur təbəqəsi də sizin siyasi xəttinizə sadiqdirlər və səlahiyyətləri çərçivəsində, hətta çərçivədən çıxaraq da əllərindən nə gəlirsə edirlər ki, etimadı doğrultsunlar. Düzdür, onlar sizin kimi edə bilmirlər və həm də onlar nə karədir ki, sizin kimi iş görə bilsin. Amma inanın ki, xalqın anasını sevindirmək üçün sizə layiq olmağa çalışırlar. Buna şübhəniz olmasın. Çox hörmətli cənab prezident, şübhəsiz ki, sizin daxili və xarici siyasətinizi hər tərəfli, yəni sizə, sizin geniş və çox tərəfli fəaliyyətinizə layiq təhlil etmək qabiliyyətim yoxdur və buna heç ehtiyac duymuram. Çünki bütün fəaliyyətiniz göz qabağındadır. Xalq hər şeyi yaxşı görür, bilir və qiymətləndirir. Ona görə də başınızı çox ağrıtmaq istəmirəm. Lakin, bəzi kör, kar və qanmaz adamlar var ki, onlar ya sizin dərin siyasətinizi qanmırlar, ya da ki, xayınlıq eləyirlər. Belələrinin hamısını xəbs eləmək, kökünü kəsmək lazımdır ki, xalq rahat yaşaya bilsin. İndiyədək elədikləriniz bunların gözündən gəlsin. Adam deyirlər ki, bu xalqın anasını bu qədər sevindirirsiniz, yenə də yaxşılıq bilmirlər ki, bilmirlər. Elə ağızları əyridir. Ancaq siz onların ağızlarının əyriliyinə bilmərra fikir verməyin. Hümanist əməlinizdən, yəni xalqın anasını sevindirməkdən geri çəkilməyin. Bu ağzı əyrilərin elə ağız quruluşu belədir. Əziz prezidentim, bu ağzı əyirlər ki, var, ağızlarının əyri yerinə salıb, əyə-əyə danışırlar ki, güya ölkədəki korrupsiyanı, rüşvət aparatının başında siz durursunuz. Deyirəm ki, ağlınıza gələni danışmayın. Cavab verirlər ki, biz əsaslı faktlarla, argumentlərlə danışırıq. Deyirəm, abala, hər əsaslı faktı dilə gətirərlər. Bəs Azərbaycanlı mentalitetimizi, kişiliyi hara qoyursunuz? Sizə nə var axı prezident nə iş görür? Məgər siz prezidentdən çox bilirsiniz? Digər ki, başa düşmürlər, düşmürlər. Kişilik dedim, yadıma bir əhvalat düşdü və heç yadımdan çıxmır. Keçən əsrin 70-ci illərində dağ rayonlarının birinə işləməyə göndərilmişdim. Bu rayonda rayonun hərbi komissarı da mənim kimi başqa bölgədən oraya işləməyə gəlmişdi. Çox canlara dəyən, kefqom, yey biçən oğlan idi.
Yalan olmasın, demək olar ki, hər gün yeyib içməkdə bulaq başında olardı. Mənə də hörməti var idi və hərdən məni də bulaq başı qonaqlığına dəvət edərdi. Həmişə də yanında saz açıq aparardı. Xülasə, əntiqə bir oğlan idi. Pulu Xəzər kimi xərcləyirdi. Bir gün kefimizin saz vaxtında ona dedim ki, ay qardaş, bu pula niyə belə qənim kəsilmirsən? Axı sənin aylıq maaşın 350-400 manat ancaq olar. Sənsə elə gündə 200-300 manat pul xərcləyirsən. Bu hardandır? Bunun yerini bizə dedi də, nə olar? Komissar əvvəl diqqətlə üzümə baxdı, sonra qəflətən qəş eləyib özündən getdi. Doyunca güləndən və özünə gələndən sonra dedi, Məllim, əsil kişi odur ki, az maaş alsa da çox pul xərcləyə bilsin davə. O zaman onun dediyindən bir şey anlamadım və kişi anlayışı da beynimdə beləcə həkk olundu. Ancaq çox sonra anladım ki, komissar mənim sadəlövlüyümə gülürmüş. Komissar sonra üzünü aşığa tutdu və buyurdu ki, aşıq filan kəs, bir sağlıq da səndir. Aşıq da əvvəl dədə Ələsgərdən, Şəmşirdən, bir neçə şiir qübbuldanandan sonra əti tökülmüş nə sağlıq desə yaxşıdır. Dedi ki, komissar qağa, bu saz ki var, bilərsən mi nədən düzəlib? Bu saz tut ağacından düzəlib. Gəl, bunu da içək tut ağacının sağlığına. Çünki ondan saz da olir, paz da. Komissar qağa, bilərsən mi paz haqqından nə qədər anekdot var? Bir ikisini deyim mi? Sonra da başladı pasa aid lətifələr danışmağa. Əziz prezidentim, o zamandan çox keçib. Az maaş alıb, çox pul xərcləyə bilmək institutunun yeni-yeni yaranan vaxtları idi. Sizin gərgin əməyiniz sayəsində indi bu institut çiçəklənmə dövrünü yaşayır. İndi bu institutun məzunları demək olar ki, bütün ölkəni bürgüb. Təkcə ölkəmizi yox, bu institutun müəllim professor heyəti artıq Avropalılarda adım eləməyə başlayıb. Bütün bunları görəndə adamın gözləri sevinc yaşları ilə dolur və sizə minnətdar olmaya bilmir. Sağ olun, var olun, çox yaşayın. Bu günlərdə sosial şəbəkələrin birində mənə bir stat soxdular. Gördüm ki, müəllif həmin aşığın danışdığı lətifələrdən birini qismən dəyişilmiş şəkildə yazıb. Lətifədə deyilir ki, balaca bir ölkənin bir padişahı olur. Bu padişah rəiyyətin ona olan sədaqətini yoxlamaq üçün ayda bir dəfə vergiləri qaldırır və hər dəfə də vəzirini göndərir xalqın arasına ki, görsün, xalq ondan narazı qalırmı, sədaqətsizlik göstərirmi? Vəzir də hər dəfə gəlib bildirir ki, heç bir narazılıq yoxdur. Sonra padişah əmr edir, cümlə rəiyyətin evinə uçursunlar. Vəzir yenə də gəlib bildirir ki, heç bir narazılıq filan yoxdur. Padişah çox baş sındırandan sonra axırda daha yaxşı bir imtihan metodu tapır. Əmr edir ki, hər bir kəs hər gün tezdən özünə paz vurdurmamış heç bir işinin dalınca gidə bilməz. Padişah bunun üçün bir pasxana məntəqəsi də yaradır. Bir neçə gündən sonra vəzir yenə gəlir və bildirir ki, xalqımız çox islah, mədəni, qanuna tabi və padişahına sədaqətli bir xalqdır və heç bir narazılıq filan da yoxdur. Bircə xahişləri var. Bildirirlər ki, pasxanada pas vuranların sayı azdır və ona görə də cəmaat növbədə çox dayanmalı olur və iş gücəyə gecikirlər. Xahiş etdilər ki, sizə pas vuranların sayının artırmağınızı xahiş edim. Çox hörmətli cənab prezident, qibdə etdim o xalqa. Onların padişahlarına olan sədaqətinə, mərifət və qanacaqlarına. Halal olsun onlara, o padişahın etdiyi yaxşılıqlar. Düzdür, bir para ağzı əyilləri nəzərə almasa, elə bizim xalq da pis deyil və layiq olduğu hər cür imtihandan keçirməyinizə baxmayaraq, indiyədək sizə qarşı heç bir qanacaqsızlığa yol verməyiblər. İnanıram ki, siz də bu paz əməliyyatı keçirmək qərarına gəlsəniz, lətifədəki padişahdan da ədalətli olacaq və xalqın növbədə çox dayanmaması üçün əvvəlcədən tədbirlər görəcək, bəlkə də xüsusi təyinatlı asan xidmət mərkəzi yaradacaqsınız. Eşq olsun sizə, eşq olsun ağlı başında olan, heç kəsin vızına getməyən qanunsevər xalqımıza. Çox qiymətli prezidentim, bu 3 dekabr 2013-cü il tarixdə enerji daşıyıcılarının son qiymət artımı, benzinin, dizel yanacağının və digər məhsulların qiymətini qaldırmağınız nəinki xalqın anasını sevindirdi, lap özünü də məsud etdi. Amma bu bir para ağzı əyirlər ki var, yenə də dinc durmurlar. Sizin siyasətinizə qarşı ağızlarına gələn danışırlar. Danışırlar ki, güya hakimiyyət xalqa düşmənçilik edir. Nə bilim, yanacağın qiymətinin artırılması digər məhsulların da qiymətinin fantastik səviyyədə qalxmasına səbəb olacaq.
və qiymət artımı xalqın alıcılıq qabiliyyətinə adekvat deyil və s. və ilaxır. Bunları başa salmaq istəyirəm. Deyirəm ki, abalan, demirdiniz Avropa, Avropaya inteqrasiya edirik də, qiymətləri Avropa qiymətlərinə çatdırırıq. Daha nə istəyirsiniz? Deyirlər ki, Avropada ən aşağı əmək haqqı 1 neçə min avrodur. Daha bizdəki kimi 150-200 manat deyil. Birinci olaraq əmək haqqını Avropa səviyyəsinə qaldırmaq lazımdır. Başa düşmürlər də bu adamlar. Bilmirlər və başa salırıq, başa da düşmək istəmirlər. Başa düşmək istəmirlər ki, Azərbaycan standartı deyilən şey elə budur. Qanmırlar ki, Azərbaycan müstəqil dövlətdir və onun da özünə məxsus standartı olmalıdır. Əlqərəz, görünən odur ki, bunların gözü sizi götürmür və xalqı düz yolundan azdırmaq istəyirlər. Ancaq, əziz prezidentim, ürəyinizi buz kimi saxlayın, heç nədən narahat olmayın. Bu ağzı əyrilər ağızlarını nə qədər əyri qoyub danışsalar da, hətta siz pazı qoşa-qoşa vurmağı əmr etsəniz də, bu xalq sizə qarşı qanacaqsızlıq etməz. Buna seçkidə qazandığınız səslərin faizi qədər əmin ola bilərsiniz.